Binəqədi qəsəbə bələdiyyəsinin sabiq sədri Aytəc Əliyeva barəsində olan dələduzluq faktları ilə bağlı hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. Unikal orqan əldə etdiyi məlumata görə o məhkəmənin qərarı ilə həbs edilib. Qeyd edək ki, Aytəc Əliyeva Yeni Azərbaycan Partiyası Gənclər Təşkilatının sədri müavini və Yeni Azərbaycan Partiyasının Binəqədi rayon təşkilatının Qadınlar Şurasının sədri olub. O, Xaləddin İskəndərovun icra başçısı olduğu dövrdə bələdiyyə sədri vəzifəsində də çalışıb.